Və insan necə müəyyən eləsin ki, şeytan mənim ruhuma nüfuz eləyib, yoxsa nüfuz eləməyib? Bunu necə müəyyən eləmək olar? Necə müəyyən eləyim ki, mən şeytanın addımlarının arxasınca gedirəm, yoxsa yox? Bir əlamət deyiblər ki, deyiblər ən çox müəyyən eləyən əlamətlərdən biri budur. Ki, bu əlamətin vasitəsi ilə insan müəyyən eləyə bilər ki, mən şeytanın addımlarının arxasınca düşmüşəm ya düşməmişəm. Şeytan mənim ruhuma nə qədər nüfuz eləyib, müəyyən eləyə bilər bu ilə. O da budur. Deyiblər, əgər mənəvi məsələlərə qarşı insan meylsizdirsə, meyli yoxdursa, məlumdur ki, şeytan insanın ruhuna nüfuz eləyib. İnsan bununla müəyyən eləyə bilər. Necə bədən xəstə olanda insanın iştahası olmur, insanın meyli olmur yemək yeməyə. Yeməyə gətir, ən ləzzətli yeməyi qoy qabağına, meyli yoxdur yeməyə. Çünki bədən xəstədir. Deyiblər, ruh da xəstə olanda mənəvi qidalar ki var, ruhun qidasıdır, onlara qarşı meylsiz olur. Dua eləməyə meyli olmur, zikr eləməyə meyli olmur, məscidə gəlməyə meyli olmur, xütbəyə gəlməyə meyli olmur. Bunlara qarşı meylsizlik yarananda məlum olur ki, ruh xəstələnib artıq, ruhun qidasıdır axı, ruh öz qidasını qəbul eləmək istəmir. Demək, ruh xəstələnib. Adam var, aylarla dua eləməyə hal tapa bilmir. Adam var, aylarla namazda hal tapa bilmir. Halsız qılır. Bəli, ola bilər, bir gün, üç gün, beş gün insan halsız qılsın. Amma aylarla, illərlə əgər insanda o hal yaranmırsa, bu artıq xəstəliyin nişanəsidir. O hal gedə də bilər, gələ də bilər. Bir dəfə onlar görəsən, 10 gün olmaz. Bu, normaldır. Ruhun halı belə olur. Amma illərlə bir adam duada hal tapmayıbsa, artıq bunun ruhunda problem var. O, müalicə eləməlidir. Çünki ruh öz qidasını istəmir. Ruh duaya qarşı meylsizdir. Hövsələsi yoxdur, açsın bir dua kitabını qoysun qabağına. Bir dua oxusun, Allah ilə söhbət eləsin, münacat eləsin. Əgər bu hal çox davam eləsə və insan bu halın müalicə eləməsə, deyiblər, bu ikinci vəziyyətə gətirir, çıxardır. Şeytan tədricən ikinci əlaməti yaradır, ortaya çıxacaq. O da şəkdir. Yavaş-yavaş insan şək eləməyə başlayacaq. Görürsən, əqidəvi məsələlərdir, şək gəlir. Bu şəfaət qiyamətdə yəni ola bilər, bir məsum bu qədər insana şəfaət eləsə. Şək eləməyə başlayır. Görürsən, doğrudan onlar belə şeylər. İmam Zaman ağa barəsində danışırlar, artıq şək eləməyə başlayır ki, görürsün, doğrudan da yəni, İmam Zaman adında bir adam gəlib bu deyilənləri eləyəcək, yəni bunlar həqiqətdir, görürsən, dilinə gətirmir, ha, içində baş verir. İçində şək yaranmağa başlayır. Şeytan bir az da artıq nüfuz eləyir insanın ruhuna. Bir az da artıq nüfuz eləyəndən sonra üçüncü əlamət yaranır. Deyiblər, o üsuizəndir, bəd gümana düşməyə başlayır. Artıq bir çətinlik yaranır, Allaha qarşı bəd gümana düşür. Allah niyə belə edir? Bu da Allah. Bu qədər namaz qılırdım, bu qədər ibadət eləmişəm. Qədir gecəsində bu qədər dua elədim, bu da Allah vermədi hazətim. Artıq bəd gümana düşür. Filan ziyarətə deyirdilər, gəl. İmam Hüseyn ağanın məclisinə gəl, filan hazətin həll olacaq. Gəldim, heç həll olmadı. Artıq düşüb bəd gümana. Suizən yaranıb. Bu artıq biraz da çox nüfuzdur. Şeytan biraz da çox nüfuz eləyib. Və gəlir dördüncü mərhələdə insana küfr elətdirir, insana inkar elətdirir. İnsan içərisində başlayır inkar eləməyə ki, bu danışılanlar boş şeylər imiş. Dilinə gətirmir, ha? Ola bilər, bir insanı zahirdə namaz qılan kimi, məscid əhli kimi, ziyarətə gedir, mömin kimi tanıyırsan. Amma ola da bilər, həmin halda onun içərisində bu əlamətlər gedib, artıq inkar eləyir. Dilinə gətirməsə də, deyiblər, hədislərimiz deyir, ölüm anında dilinə gələcək. İnsanın içində
nə yatırsa, ölüm anında o çıxacaq üzə. Ayətullah Qulu Pəyqani deyir, mənim bir tələbə yoldaşım var idi, bir yerdə oxumuşduq, sonra ayrılmışdıq, hərəmiz öz məntəqəmizə, öz təbliğimizlə məşğul idi. Bir müddətdən, xeyli bir müddətdən sonra eşitdim ki, xəstədir, can üstündədir. Gəldim, deyir, girdim yanına, artıq canını tapışırırdı, can verirdi. Bir yerdə tələb olmuşuq, illərlə elm oxumuşuq, deyir, gördüm, can verir, başladı küfr eləməyə. Deyir, mən dayandım başın üstündə, dedim, sən danışma belə sözlər. Dedi, Allah mənə zülm eləyib, Allah zalimdir, astaghfirullah. Bir ömür dini təhsil alıb, dərs oxuyub, elm əldə eləyib. Amma içərdə bir ömür küfür gəzdirib, xəbəri yoxdur. İndi ölüm vaxtı da həqiqət çıxıb üzə, deyir, Allah mənə zülm eləyib. İnkar eləyir yavaş-yavaş. İnsan bu əlamətlərdən özündə müəyyən eləyə bilər, şeytan mənə nə qədər nüfuz eləyib, şeytan nə qədər təsir eləyib ruhuma. Bu şeytan birdən-birə gəlib insana demir ki, gec zina elə, birdən-birə belə sözlər demir. Bilirsiniz, nəyir? Şeytan bizim adi baxdığımız sözlərlə gəlir, bizə təsir eləməyə başlayır. Bizim adi baxdığımız məsələlər var, biz onlara adi baxırıq. İnanın Allaha, şeytan gəlir, onların vasitəsi ilə bizə nüfuz eləməyə başlayır. Necə? Şeytan gəlir, əvvəldə məkruhatla bizi məşğul eləyir. O şeylər ki, məkruhdur ya. Gəlir, o məkruhları elətdirməyə başlayır. Elə də nə olacaq? Haram deyil ki, məkruhdur da. Məkruh ki, qiyamətdə sorğu-sual da yoxdur. Başlayır, bax, belə şeylərlə insanı məkruhları elətdirməyə birinci. Məkruhdur, haram deyil ki. Filan filmə baxmaq şübhəlidir. Şübhəlidir, haram deyil ki. Bax da bir dəfə ilə nə olacaq ki. Filan musiqiyə qulaq asmaq şübhəlidir. Haram deyil ki. Yox, yedə, qulaq asla. Haram deyil ki. Haram olsa qulaq asmaram. Baxın, şübhəli olan şeylər ki var, haramlığı sübut olmuyub, başlayır onları elətdirmək. Haram deyil, qulaq asla, nə olacaq axı. O adam ki, namazı cəmaatla qıla bilər. Qıla bilməyənlərlə işim yoxdur. O adam ki, namazı cəmaatla qıla bilər, o niyə gedib fərdi namaz qılır, görəsən? Çünki şeytan istəyir yavaş-yavaş insanın əməllərini yuxarıdan aşağı gətirsin. Cəmaat namazı qılan adama vəsvəs eləyir, bəhanələr çıxardır ki, tək namaz qıldırsın ona. Cəmaat namazından düşürtsün aşağı, tək namaz qıldırsın. Bunu eləyə bilsə şeytan, yavaş-yavaş başlayacaq günahları adiləşdirməyə. Əvvəldə məkruhları adiləşdirir. Məkruhları adiləşdirəndən sonra başlayacaq günahın özünü adiləşdirməyə. Baxın, adam var, yalan danışır. Yalan danışmaq onun üçün adiləşib. Yalanı haramlardan saymır. Yalan danışır, deyirsən, haramdır. Deyir ki, mən adam öldürmürəm ki, neynirəm ki? Bəyəm, adam öldürmək ancaq günahdır. Yalan danışmaq da günahdır da. Artıq yalan danışmaq onun üçün günah hesab olmaq. Onun üçün günah adam öldürməkdir, ev yıxmaqdır, kimisə bədbəxt eləməkdir. Amma yalan danışmaq günahdır. Allahın haramı olub adi. Qeybət eləyir, deyirsən, haramdır qeybət. Deyir, şu, hamın bildiyi şey danışıram da. Yəni, qeybət eləmək olub halal. Hamın bildiyi şey danışa bilərsən, sənin ixtiyarın çatır. Adam var, naməhrəmə baxır. Deyirsən, haramdır, deyir, şu, cəmat zina eləyir. Cəmaz zina elir deyək, gərək sən naməhrəmə baxasan. Cəmaz zina elir deyək, bəyəm naməhrəmə baxmaq halal olub. Naməhrəmə baxmaq haramdır da. İndi bir zina elir özü bilər. Baxın, naməhrəmə baxmaq haramın artıq adiləşdirir. Necə? Deyir, sən neynirsən ki, cəmaz zina elir. Sən şükürlüdür, sən şükürlüsən. Sən yəni yaxşısan, cəmaat gör nə gündədir. Başlayır o haramları insan üçün adiləşdirməyə. Görün, Quran-ı Kərim necə gözəl moiz eləyir. Yekunlaşdırım yavaş-yavaş. Görün, Allah necə gözəl bir söz deyir. Möminlərə xitab edir. Baxın, bizim hamımıza aiddir. İman gətirən hər kəsə aiddir. Allah buyurur, Ya əyyuhəlləzina amənu, ma ləkum izaqilə ləkumun firu fi səbilillah.
İssa qaltum iləl ərz. Buyurur, ay möminlər, möminlərdən şikayət edir Allah Quranda. Allah möminlər şikayət edir. Buyurur, ay möminlər, sizə nə olub axı? Niyə siz belə söz? Necə? Deyir, sizə nə olub axı? Növbə dinə çatanda, növbə Allaha çatanda süsləşirsiniz. Ağırlaşırsınız. Niyə siz beləsiniz, Allah deyir. Niyə siz dünya işləri gələndə şövqlüsünüz? Gözəl maraqla, həvəslə yerinə yetirirsiniz. Niyə siz beləsiniz axı? Məsələ dinin məsələsinə gəlib çatanda, Allahın məsələsinə çatanda süsləşirsiniz. Əliniz qolunuz soyur. Allah deyir, niyə beləsiniz siz? Heç dünya işləri ilə belə deyilsiniz. Dünyanın işlərinin arxasıca gedirsən şövqlə, maraqla, həvəslə. Amma həftədə bir dəfə cüməyə gələ bilmirsən. Cümənin adı gələndə süsləşirsən. Niyə sən həftədə bir dəfə vaxt eləyə bilmirsən cüməyə gəlməyə? Allah deyir, niyə siz beləsiniz axı? Niyə bir həftə dünyanın işləri üçün vaxt tapacaqsan, həftədə bir dəfə bir saat cüməyə gəlməyə vaxt tapmayacaqsan? Niyə deyir beləsiniz siz? Niyə dinin işi çıxanda qabağa, Allahın işi çıxanda qabağa, niyə süsləşirsiniz? İş üçün lazım olsa sübh namazından qabaq da durarsan, gedərsən dalıca. İş tələb eləsə. Amma iş olmasın, görürsən sübh namazda gedir qabağa, qəzaya. Allah deyir, niyə beləsən? İş üçün lazım olanda saat 5-dən durub gedə bilirsən, Allah üçün lazımdır sübh namazına durasan, niyə dura bilmirsən? Niyə dinin məsələsi gələndə sən süsləşirsən? Allah şikayət edir möminlərdən. Sözü möminlərədir ki, niyə dinin işinə gəlib çatanda siz süsləşirsiniz? Dünya üçün xərcləmək lazım olanda xərcləyirsən. Maşına lazım olur, xərcləyir. Amma dinin məsələsi çatanda xərcləyə bilmir. Niyə sən maşının üçün xərclədiyin pulu dinin üçün, Allahın işi üçün xərcləyə bilmirsən? Allah deyir, niyə burada süsləşmişsiniz? Ondan sonra buyurur, Allah deyir, sizə nə olub? Məgər siz dünyanı axirətdən üstün tutmuşsunuz? Sizin üçün dünya axirətdən daha önəmlidir, ona görə. İnsan üçün dünya axirətdən önəmli olanda insan başlayır belə olmağa. Axirətin işləri üçün süsləşir, dünyanın işləri üçün həvəslənir. Bu, ruhun xəstəliyidir. Baxın, insan necə müəyyən eləyə bilər? Şeytan mənə nüfuz eləyib ya yox? Bir əlamətdir, o birisi 3 dənə əlamət bunun içindən çıxır. O da bu əlamətdir ki, insan baxsın görsün dinin işlərinə qarşı, Allahın işlərinə qarşı, mənəvi məsələlərə qarşı şövq məndə nə qədərdir. Əgər mən mənəvi məsələlərə qarşı meylsizəmsə, bu onu göstərir ki, mənim ruhum xəstələnib artıq. Ruhum, ruhumun qidasını qəbul eləyə bilmir. Demək, şeytan nüfuz edib. İnsan burası, bunu malicə eləməlidir, bunu düzəltməlidir. Əgər bunu düzəltməsə, şeytan yavaş-yavaş nüfuz edəcək. Şək də yaradacaq insanda, suizən də yaradacaq insanda, axırda Allah eləməsini gətirib küfrə çıxardacaq insanı. Bunlar hamısı dini məsələlərə qarşı meylsiz olmaqdan başlayır. Meylsiz olmaqdan başlayır ki, kökü oradadır, insan ora o yerini düzəltməlidir.